Bu gün Füzuli şairi günüdür. Prezident İlham Əliyevin cari ilin 31 iyulunda imzaladığı sərəncamə əsasən hər il oktyobrun 17-sində Füzuli şairi günü qeyd ediləcək. Bu əlamətdar günün təsis olunması Fizuli şəhərinin Ermənistan silahlı qüvvələrinin işğalından azad edilməsi tarixi ilə bağlıdır. 2020-ci il Azərbaycan prezidenti İlham Əliyev xalqa müraciətində Fizuli şəhəri və rayonun daha 7 kəndinin Qoçağamədli, Çimən, Cuvarlı, Pirəkmədli, Musabəyli, Şıqlı, Dədəlinin işğaldan azad olunduğunu elan edib. Azad olunan ərazilərə Azərbaycanın üçrəngli şanlı bayrağı sancılıb.